Misal 1, sayfa 145. Beraber silgilerin intervallar metoduyla halline aitti. Yani A bendini. X kvadratı işte gel 2x çık 3 büyük beraberliği sıfırdan. A bendinde. X kvadratı işte gel 2x çık 3 büyük beraberliği sıfır. Bu kvadrat berabersizliği evvelce vurgulara ayırarak intervalları metodunu halletmek için. Kökleri bilirik ki 1x1 beraberdi 1'e, bir teoremine göre x2 de beraberdi menfi 3'e. Onda yazabiliriz ki bu berabersizliğin yerine x çıx, x üstte yer 3, x çıx 1. Böyü beraberdi 0'dan. Ədəd oxu üzerinde qeyd edelim bu nöqtələri, mənfi 3 ve 1 nöqtələri. İkisi de daxildir. Cevaplar çoxluğundan. Çekirik ilanvari xəttimizi sağdan sola. Burada müsbət, burada mənfi, burada müsbət. Bizə lazımdır harda müsbət. Ədəd oxundan yuxarı işarə hissələrində müsbət alır. Bərabərsizliyimiz qiymətini aşağıda isə mənfi. Deməli cavab olacaq mənfi sonsuzluq. Mənfi 3'e kadar, mənfi 3 de daxildir. Bir birleşmesi 1, müsbət sonsuzluq. Baxaq bu bəndinə. X kvadratı çıx 3x üstə gəl 1, kiçik bərabərdir 29. X kvadratı çıx 3x üstə gəl 1, kiçik bərabərdir 29. Əvvəlcə 29'u keçirdik bana. X kvadratı çıx 3x. Çıx 28. Kiçik bərabərdir 0'dan. İndi kvadrat tənini kimi həll edib. Köklərini tapaq bu funksiyanın. X 1, 2 bərabərdir 3 plus minus kök altında 9. Üstə gəl 4 vuru 28. O da 80, 32, 112. Bölünsün 2'ye. X 1 onda olacak. 3 üstüne gel. Bu 121'den çıxır 11. 3 çıx 11. Mənfi 8 bölü 2. Mənfi 4. X 2 de olar. 3 üstüne gel. 11. 14 bölü 2. 7. Onda ədəd oxu üzerinde bu iki nöqtəni qeyd edirik. Mənfi 4 ve 7. İkisi de daxildir cavablar çoxluğundan. İntervalları qeyd edirik. Burada müsbət, burada mənfi, burada müsbət. Bizə lazımdır 0'dan aşağı kiçik qiymətləri. Onda cavab olacaq mənfi 4. Mənfi 4 də daxildir. 7. Mənfi 4, 7 aralığı. Y bəndi 2x kvadratı üstə yəni 5x böyük bərabərdir 7'dən. 2x kvadratı üstə yəni 5x böyük bərabərdir 7'dən. Bundan 7'ni keçirdik bu yana və ayıraq vurğulara. 2x kvadratı üstəyə 5x çıx 7 böyük bərabərdir 0'dan. Viyyət teoreminə görə x1 bərabərdir 1'ə, x2 də bərabərdir mənfi 7 bölü 2'yə. Ədəd oxu üzərində yenə işarə eləyik bunları. Deməli vurğulara ayırsaq x çıx x üstəyə 2'də 7 x çıx 1. Böyük bərabərdir 0'dan. Buradan mənfi 2 de 7 ve 1. Böyle bir ilanla çekirik hattımızı intervallara ayırırıq. Burada müsbət, mənfi, müsbət. Bizi lazımdır 0'dan büyük. Deməli mənfi sonsuzluq. Mənfi 2 de 7. Birleşmesi 1. Müsbət sonsuzluq. Dördüncü, x kubu çıx 4x. X kubu çıx 4x. Kiçikdir 0'dan. Gül bəndi. Buradan x kubu çıx 4x. Kiçikdir. X'i çıxarsaq mötərzi xaricinə. Alarıq x kvadrat çıx 4. Kiçikdir 0. Buradan da x, x çıx 2. X üstə yer 2. Kiçikdir 0. 0'dan.
Mən kökləri bir 0, 2, mənfi 2. Ədəd 9 əlində şu an qeyd edək bunları. Mənfi 2, 0 və 2. Heç biri də cavablar çoxluğuna daxil deyil. Başlayırıq çəkmə intervalları ayırmağa. Burada müsbət, burada mənfi, burada müsbət, burada da mənfi. Bizə lazımdır mənfi qiymətləri, sıfırdan kiçik qiymətləri. Sıfırdan kiçik alır mənfi, sonsuzluqdan mənfi 2-yə qədər. Və birləşməsi 0, 2. İ bəndi. İ bəndində x, x dəyər 1 və x çıx 2. Böyükdür sıfırdan. Bu artıq vurguları ayrılıb. Ədəd 9 üzərində qeyd edək. Deməli, bir bu sıfırdır. Burada mənfi 1, burada da 2. Ayırırıq. Mənfi 1, 0, 2. Burada müsbət, burada mənfi, müsbət, mənfi. Bizə lazımdır sıfırdan böyük qiymətləri. Onda cavab olacaq mənfi 1, 0, birləşməsi 2, müsbət sonsuzluq. Bu bəndi 3, bu bəndi. Bunu eləmişik. Yox, eləmişik. Bu Y bəndiydi. Burada Y, bu yox, Y bəndiydi. Bu bəndi 3x kvadratı, 3x kvadratı. Çıx x, çıx 2, kiçikdir sıfırdan. Bu da Viyet teoremine göre x 1 beraberdir 1'e, x 2 beraberdir mənfi 3'te 2'ye. Onda beraberliğimiz alacak böyle bir şekil. X üstte yer 3'te 2. X çıx 1, kiçikdir sıfırdan. Yine de ədəd 9 üzerinde qeyd eləsək bunları. Deməli, mənfi 3'te 2 ve 1. Buradan da böyle çekirik xəttimizi. Burada müsbət, burada mənfi, burada müsbət. Cavab bizə lazımdır mənfi qiymətləri. Cavab olacaq mənfi 3'te 2, 1 aralığı. İndi baxaq D bəndinə. D bəndində x kvadrat çıx 4x böyükdür 5'ten. 5'i keçirdik bu yana. X kvadratı çıx 4, x çıx 5, böyükdür 0'dan. Kvadrat tənli kimi köklərini tapaq. X 1, 2 bərabərdir. 4 plus minus kök altında 16 çıxılsın. Üstə yer 20. Bölünsün 2. X 1 bərabərdir. 4 çıx, burada 6 çıxır. 36'dır. 4 çıx 6 mənfi 2 bölü 2 mənfi 1 ve x 2 beraberdir. 4 üstü yer 6 10 bölü 2 5. Onda berabersizliğimiz ala böyle bir şekil. X çıx 5, x üstü yer 1. Böyükdür 0'dan. Mənə de 9 üzerinde işare eləsək 1 mənfi 1, 1 de 5. Müsbət, mənfi, müsbət. Cevap olacaq mənfi sonsuzluq mənfi 1 birləşməsi 5 müsbət sonsuzluq. Sonra F bəndi 2x kvadratı 2x kvadratı üstə yer 3x böyükdür 5'dən. 5 keçirsək bu yana 2x kvadratı üstə yer 3x çıx 5 böyükdür 0'dan. Bu da Viyet teoremine göre x 1 beraberdir 1'e, x 2 beraberdir mənfi 5 böl 2'ye. Bunda bərabərsizliyimiz alır böyle bir şekil 2 x çıx 1 x üstə yer 2'de 5 böyükdür 0'dan. Mənə 9 üzerinde qeyd edəcək. Mənfi 5 böl 2 və 1'i.
Burada müsbetti, burada menfiydi, burada da müsbetti. Sıfırdan büyük kıymetleri alır demeli. Menfi sonsuzluk. Menfi 2'de 5. 2'de 5. Birleşmesi 1. Müsbet sonsuzluk. Bakalım bir de H bendine x kubu çık 9 x büyük beraber 0. Buradan x'i çıkardık mütercih haricine. X kare çık 9 büyük beraber 0. Bu da x, x çık 3, x de yer 3. Büyük beraber de 0'dan. Demek kökleri 0'a çevrilen kökleri olur. 0, 3, menfi 3. Bunları 59 üzerinde qeyd edelim. Menfi 3, 0 ve 3. Burada müsbət, burada mənfi, burada müsbət, burada da mənfi. Sıfırdan büyük qiymətləri alır. Mənfi 3, 0. Bunlar daxillər cavablara, çünki bərabərlik var. 0, birləşməsi 3, müsbət sonsuzluq. İndi baxaq, bir də 100 səhifə 149-da birinci tapşırığa baxaq. Bərabərsizlikləri intervallar üsulu ilə həll edin. A bəndi. Mənfi x kvadratı çıx 2x üstə yer 48 kiçikdir 0-dan. Birinci bunu mənfidən azad edirik. Onda olar burada müsbət, müsbət, mənfi. İşarəmiz də üzünü dəyişər bu bir tərəfə. İndi bunun kvadrat tənlik müəllif köklərini tapaq. X1, 2 bərabərdir. Mənfi 2 plus minus kök altında 4 çıx. Burada mənfidir. 4 olacaq üstə yer. 4 vurulsun 48, 240, 160, o da 32. 192 bölünsün 2-yə. 196-dan da kök çıxır. 14. Onda x1 bərabərdir. Mənfi 2 çıx 14. Mənfi 16 bölük mənfi 8. X2 də olar. Mənfi 2 üstə yəni 14. 12 bölük 2 6. Onda kökləri, bu kökləri bərabərsizliyimiz olar. X çıx 6. X üstə yəni 8. Böyükdür. Böyük bərabərlik yoxdur. Böyükdür 0-dan. Ədəd 9 üzərində mənfi 8 və 6 ədədlərini qeyd edirik. Burada müsbətdir, burada mənfi, burada müsbətdir. Sıfırdan böyük qiymətlərini axtarıqsa cavab olacaq. Mənfi sonsuzluq mənfi 8, birləşməsi 6, müsbət sonsuzluq. Bu bəndinə baxaq. Bu bəndi x kvadratı çıx, üstə yer 2x çıx 15. Kiçik bərabər 0-dan. Buradan həll edib köklərini tapaq bunun. X1, 2 bərabərdir. Mənfi 2 plus minus kök altında 4. Üstə gəl 60. Bölünsün 2. Bundan 8 çıxır. Onda X1 bərabər olacaq. Mənfi 2 çıx 8. Mənfi 10 bölü 2. Mənfi 5. X2. Mənfi 2 üstə gəl 8, 6 bölü 2, 3. Deməli, ədəd 9 üzərində qeyd edirik mənfi 5 və 3 nöqtələrini. Burada müsbət, burada mənfi, burada müsbət. Bizə lazımdır 0-dan kiçik qiymətləri. Cavab olacaq mənfi 5, 3. Mənfi 5 də 3 də cavablara daxildir. Q bəndi x kvadratı çıx 2x üstə yer 3 kiçikdir 0-dan. Bunu kvadrat tənlik kimi həll eləsək köklərini tapaq. 2 bərabərdir 2 plus minus kök altında 4 çıx 12 bölünsün 2. Buradan görürük diskriminant mənfidir. Diskriminant 0-dan kiçikdirsə, deməli bu ifadə həmişə müsbətdir. Həmişə müsbətdir, amma bizə bir tapşırıqda soruşulur, nə vaxt 0-dan kiçikdir. Deməli bunun kökləri yoxdur, boş çoxluqdur cavab. Çünki bu funksiya həmişə 0-dan qiymət böyükdür.
İndi baxaq bu bəndinə. 3 x kvadratı üstə yer 2 x çıx 5. Kiçikdir 0-dan. X 1 bərabərdir 1-ə, x 2 bərabərdir mənfi 5 böl 3-ə. Onda bərabərsizliyimiz alar belə bir şəkil. 3 x üstə yer 3-də 5 x çıx 1. Kiçikdir 0-dan. Ədəd 9-unda qeyd edirik. Mənfi 3-də 5 və 1 nöqtələrini. Müsbət, mənfi, müsbət. 0-dan kiçik qiymətləri olacaq. Mənfi 3-də 5 və 1 aralığı. Y bəndi. 24 üstə gəl 11 x üstə gəl x kvadratı böyükdür 0-dan. Buradan x 1 2 bərabərdir. Mənfi 11, 11 plus minus kök altında 11-in kvadratı 121 çıx 4 dənə 24. 4 dənə 24 deyir, həşdə 96. Bölünsün 2 vur 2-yə. Buradan x 1 bərabərdir. Mənfi 11, mənfi 11 plus minus 121 çıx 96 verir 5, 25. 25-dən də bir çıxır 5 bölü 2. Onda x 1 bərabərdir. Mənfi 16 bölü 2 mənfi 8, x 2 verir mənfi 6 bölü 2, mənfi 3. Onda ədəd oxumda qeyd edirik mənfi 8 və mənfi 3 nöqtələrini. Bu arada bərabərsizliyimiz burada müsbətdir, burada mənfi, burada müsbət. Bizə lazımdır 0-dan böyük. Deməli, cavab olacaq mənfi sonsuzluq, mənfi 8 birləşməsi, mənfi 3 müsbət sonsuzluq. Baxaq indi C bəndinə. 4x kvadratı, 4x kvadratı çıx 4x üstə gəl 1 böyükdür 0-dan. Buradan kvadrat tənli ikiməli köklərini tapaq. X 1 2 bərabərdir. 4 plus minus kök altında 16 çıxılsın. 16 bölünsün 8-ə. Onda x 1 bərabər olacaq. Burada 0-dır. Deməli 2-də 1-ə. Bir dənə kökü olacaq 2-də 1. Yəni kvadrat bərabərsizliyimiz olacaq x çıx 2-də 1-in kvadratı. Böyükdür 0-dan. Bu da ki həmişə müsbətdir. Deməli həmişə 0-dan böyükdür. Onda bunun cavabı olacaq mənfi sonsuzluqdan müsbət sonsuzluğa kimi. Baxaq indi F bəndinə. 3 F bəndi 3 x kvadrat çıx 4 x üstə gəl 1 kiçik bərabərdir 0-dan. X 1 bərabərdir 1-ə, x 2 bərabərdir 3-də 1-ə. Onda bərabərsizliyimiz olar 3 x çıx 3-də 1 x çıx 1 kiçik bərabərdir 0. Ədəd oxunu qeyd edirik 3-də 1 və 1. Bunlar ikisindən cavablar çoxluğuna daxildir. Çünki bərabərlik var burada. Burada müsbətdir, mənfidir, burada da müsbətdir. Bizə lazımdır mənfi qiymətlər. 0-dan kiçik. Deməli olacaq 3-də 1, 3-də 1 və 1 aralığı. Bir də qaldı sonuncu i bəndi. X kvadratı çıx 4 x üstə gəl 4 böyük bərabərdir 0-dan. Bu elə baxan kimi görür ki x çıx 2-nin kvadratıdır. Böyük bərabərdir 0-dan. Bu da ki həmişə kvadrat ədədin kvadratı həmişə müsbət olduğu üçün deməli bunun əllər çoxluğu həmişə 0-dan böyük olduğu üçün deməli mənfi sonsuzluqdan
Müsbet sonsuzluk. Vesselam. Bir de burada baksal, ben baktım böyle, burada bir sayfa yolluyorum. Burada büyük olduğu için ben misal 145'in sayfa 149'da birinci de S bendinde 4x kadar çıktı. 4x de yani bir S bendinde. Burada cevap menfi sonsuzluk, müsbet sonsuzluk. Bir de 2'de 1'de sıfıra çevrildiği için burada ferbi de 2'de 1'den ferbi olmalı. Onda cevap olacak. Cevabı yazarım buraya. Menfi sonsuzluk 2'de 1. 2'de 1 daxil deyil. Birleşmesi 2'de 1 müsbət sonsuzluq. 2'de 1 de 0 olur ama bizde ise bize lazımdır 0'dan büyük kıymetlerini. Yani ədəd oxu üzerini görsəsək 2'de 1'i 2'de 1 işarəlisək intervallar metodunu görüb olacaq gəlir 2'de 1'den qayıdır yenə yuxarı. Burada daxil deyil. Cevaplara. Vessalam.